Salam, hörmətli izləyicilər, xoş gəldiniz hər birinizə. Keçən dəfə bilirsiniz ki, faiz nisbət tənasüb bölməsinə aid olan sualların izahını vermişdim, amma videonunuzun tutmaması üçün digər yarısını indi izah edəcəm. Deməli, biz qalmışdıq sizlə faizinə görə ədədin tapılması, iki ədədin faiz nisbəti hissəsində. Başlayaq sualların izahına. Birinci. Deyir ki, Ə cədvəldəki ədədlərin neçə faizi natural ədədlərdir? Baxıram, cədvəldə ümumi sayısaq görərik ki, 10 dənə ədəd var. Bilirik ki, hər şeyin bütövi 100%-dir. Düzdürmü? Deməli, 10 ədəd neçə faizdir? 100%. Faiz. Bizdən natural ədədlərin faizini istəyir. Natural ədədlər isə saymaq üçün istifadə etdiyimiz ədədlərdir. Yəni 1, 2, 3, 4 və s. bu ardıcıllıqla davam edir. Baxırıq ki, həmin ədədlər 8 və 4-dür. Deməli, niçədən natural ədədim var? 2 dənə. Bu neçə faizdir? X faiz. Çarpaz şəkildə vursam 10 vur * x = 2 * 100. X-i də tapsaq 2 * 100 / 10. 10-u mm, 10-la 100-ü ixtisar aparsam qalır yuxarıda 10. 2-yə də vursaq eləyər 20%. 1-ci sual da doğru cavab oldu, B variantı. Keçə növbət sualın izahına. Yer şəklində düzbucaqlı 10 konqruent kvadratla bölünübdür. Xətlərləmiş istən sahəsi bütün sahənin neçə faizli xətlənmişdir? Amma heç nəyi xətliflənmiyibdi e, və burdan görünür ki, bu sual bir qədər natamam sualdı. Keçə növbət sualın izahına. 4-cü sualda deyilir ki, briqada 190 otağı təmir etdikdən sonra Məlum oldu ki, plan 95% yerinə yetirilmişdi. A 190 otaq təmir eliyiblər. Sonra baxbılar, görüblər ki, plan 95% yerinə yetirilib. Yəni 190 otaq 95% sayılır. Plana görə briqada neçə otağı təmir etməli idi? Hər birimiz planımızı qabaqça 100% tuturuq, düzdürmü? Deməli, plana görə neçə otaq təmir etməli idi? X otaq çarpaz şəkildə vursam, 95 vurulsun X bərabərdir 190 vurulsun 100. Buradan da x-i tapsaq 190 vur 100 böl 95. 190 ilə 95 ixtisar gedir, qalır 2. 100-ə də vuranda bizə verir 200. Doğru cavab oldu D bəndə. 5-ci və 6-cı sualda 4-cü sualla analoji olaraq həll edilir. 7-ci sualın izahına baxaq. Deyir ki, 20 ədədi 80-in neçə faizidir? Bir ədədin digərinin neçə faizi olduğunu tapmaq üçün birinci veriləni ikinciyə bölüb 100-ə vururlar. 20 ilə də 80 ixtisar gedəndə qalır 1/4. Bunu da 100-ə vuranda bizə nə verir? 25%. Deməli, doğru cavab oldu A bəndi. İndi 8 eynidir, 9-a baxıq. 9-da deyir ki, 25% 20 olan ədədi tap. 25% 20dirsə 100% x-dir. Çarpaz şəkildə vursam görərəm ki, 25 * x = 20 * 100 Buradan da x = 20 * 100 / 25. 100-nə 25 gedir, qalır 4. 20-nə də 4-ə vuran da bizə verir 80. Doğru cavabımız oldu D variantı. Keçən növbət sualı Nizana 11-ci sualda deyilir. Şagirdin həll etdiyi 15 tapşırıq onun bütün tapşırığının 20%-ni təşkil edir. Yazıram 15 tapşırıq neçə faiz təşkil edir? 20%. Şagird ümumilikdə, ümumi deyəndə 100% nəzərdə tutur. Yazınızda qalsın. Deməli Ümumilikdə neçə tapşırıq həll etməli idi? X dənə. 20-ni vururam x-ə, 15-i vururam 100-ə. Çarpaş şəkildə vurdum. Burdan x-i tapanda 15 vur 100 bölünsün 20-ni hesablamalıyam. 100-nə 20 gedir, qalır 5. 15-i də 5-ə vursaq bizə nə verər? 75. Deməli, şagird ümumilikdə 75 tapşırıq həll etməli idi. 12-ci eynidir. 13 eynidir. 14-ə baxaq bunda da deyir ki mağazadakı almanın 39 kiloqramı satıldıqdan sonra mağazada əvvəlki miqdarın 35 faizi qədər alma qaldı. Baxaq, ümumi 100%dir, düzdürmü? E, 35 qalıbdısa, nə qədər satılıbdı? 100-35 çıxıram eləyir 65%. Bax bu satılıbdı. 35% qalan almadır, düzdürmü? Bizdən soruşur ki mağazada neçə kiloqram alma qalıb? Bax 39 kiloqramı satmışam və e, bu mənim ümumi məhsulunun 65%-dir. İndi məndən mağazada qalan almaların miqdarını istəyir. Ona görə x-dir 35%-dir. Bunu çarpaz şəkildə vursaq, yazırıq ki, x vurulsun 65 bərabər 39 vurulsun 35. Buradan da x-i tapanda 39 vur 35-i bölürəm 65-ə. Bilirik ki 65-lə 39-un içində hər ikisinə 13 var. Böləndə burada qalır 5, burada qalır 3. 35-i 5-ə böləndə 7 eləyir. 3 dəfə də 7 bizə verir 21. Doğru cavab oldu C variantı. Keçək növbəti sualın izahına. 15-ci sualda deyilir ki, meyvə qurudulduqda öz çəkisinin 80%-nı itirir. Bax, ümumi 100% idi, düzdürmü? 80%-i itkiyə gedir. Yəni buxarlandı da, quruyanda, düzdürmü? Yerdə nə qaldı? 20%. Bax, bu 20% bu bizim quru meyvəmizdir. Düzdürmü? İndi baxırsız, 64 kq quru meyvə almaq üçün nə qədər təzə meyvə götürmək lazımdır? 64 kq quru meyvədir. Düzdürmü? Yəni 64 kq-də deməli 20%-dir. Nə qədər təzə meyvə? Bilmirəm, x qədər təzə meyvə. Təzə meyvə də 100% ilə götürülür. Burdan da x * 20 arabəd 64 vur 100. X-i də tapanda 64 vur 100-ü bölürsüz 20-yə. 100-nə 20 gedir, qalır 5. 64-ü 5-ə vuranda hissə verəcək 320 kq. Doğru cavab oldu. D variantı. Baxaq. 16-cı sualın izahına deyir ki, şəhərin əhalisi bir il ərzində 80 min nəfərdən 86400 nəfərə qədər artdı. Əhalinin illik artım faizini tapın. Ümumiyyətlə fərqi yoxdur. Bax burada əhalini göstərib. Ola bilər deyər ki, malın qiyməti 200 manat idi, sonra oldu 250 manat və yaxud da deyə bilər malın qiyməti 300 manat idi, indi oldu 200 manat. Yəni həmin orda dəyişmə faizini istəyə bilər. Belə bir düstur var həmin misallarda a, -B böl, a - b / a * 100%. Həmişə birinci ilkin qiymətdən çıxırlar növbəti alınan qiyməti və həmişə birinciyə bölürlər. Yəni birinciyədən ikincini çıxıb elə birinciyin özünə bölürlər. Faizlə ifadə etmək üçün də onu təzədən qayıdıb 100-ə vururlar. İndi həm bu düsturla işləyə bilərsiz. Dost, ki, bu düsturu bilmirsiniz. Bu düsturu bilməyəndə məcburən tənasüb qaydasına keçməli olursunuz. Gəlin mən ikisini də başa salım. Birinci üsul düstur üsuludur. Yazıram moduldə 80.000 çıxsın. 86400 bölünsün e, elə 1-incinin özü 80000 vurulsun 100%. Bu bərabərdir. E, 80000-dən 80, 86400 çıxsam 6400 verər. Burda 100-lə 80000 ixtisar gedəndə 800 qalar və 6400 800-ə böləndə eləyir 8%. Deməli illik artım faizi bax 8%dir. İndi e, tutaq ki, bu düsturu bilmirik, düzdürmü? İndi bilmiriksə məcburən tənasübə keçməliyik. E, İndi nə əvvəlində bu e, nə qədər imiş? 80 min idi, düzdürmü? Bax bu 80 mini mən 100% kimi qəbul edirəm. Daha sonra olubdu nə qədər 86400. Bu birmirlik neçə faizdir? X% faiz. çarpaz şəkildə vurub x-i tapsaq görərik ki, x bizə 108% verir. 100 özününküdür. İllik artım faizi nə qədərdir? 108-dən çıxırıq. Bax bu 100-ün özünü yerdə qalır 8%. Faiz. Yəni 2 üsulun ikisi də doğrudur. Sonra 17-ci suala bir baxın, nəzər salın. 17-də deyir ki, birinci ədəd ikinci ədədin 50%-ni təşkil edir. İkinci ədəd birinci ədədin neçə faizini təşkil edir? Baxaq. Birinci ədəd ikinciyinin 50%-dirsə, yəni a 50 = 0.5b-dir. 50% o deməkdir ki, 50-yə vur 100-ə böl. O da ixtisar gedəndə bizə verir 0.5b. İndi ikinci ədəd birinci ədədin neçə faizidir? Burdan b-ni tapsam, b = a/0.5 olur. Düzdür? Neçə faizdir dediyinə görə bunu da təzədən faizlə ifadə etmək üçün 100-ə vurmalısınızmı? Burdan silirəm vergülü. Yuxarıya 1 sıfır atıram. Olur 1000 bölünsün 5. 1000-i də 5-ə böləndə eləyir neçə? 200%. Deməli, ikinci ədəd birincinin 200%-nı təşkil edir. Doğru cavab oldu C. 18-ci suala da bir nəzər yetirin. 18-ci sualda çünki bunların üçü də bir-birindən fərqlidir, deyə, məcburən ardıcıl izah edirəm. Deyir ki, 135 ton mis filizindən 27 ton mis alınır. Filizin tərkibində neçə faiz mis var? Deməli, bax bu 135 mənim ümumi qarışığımdır, düzdür mə? Filizimdir, mis filizidir. Bunun da içində 27 ton mis alınır. Bu bunun içi faizdir deyəndə, yani bir adet digər neçə faizdir deyəndə, birincini bölürük, ikinciyə vururlar 100-ə. 27 ilə 135, deməli, ixtisar geçsəm, 3-ə. Burada qalar 45, burada qalar 9. 9-la da 45 ixtisarlayanda aşağıda 5 qalır. 100-ü də 5-ə böləndə bizə verir 20%. Deməli, doğru cavab oldu. 20% keçək növbəti sualın izahına. 19-cu sualda deyilir. 6 saatda çəndəki yanacağın 15%-nı sərf edən mühərrik çəndəki bütün yanacağın neçə saatda sərf edir? Baxıram. 6 saatda 15%-ni sərf eləyirsə, x saatda da dep çəndəki bütün yanacaq. Yəni 100%-ni sərf edir. Çarpaz vursam görərəm ki 15 x x = 6 x 100. X də bərabərdir 6 x 100 / 15. Görürəm ki 60/15-ə bölsəm 4, dalında 10 yasam olur 40. Doğru cavab oldu C variantı. 20-ci sual eynidir. 21-ci suala baxaq. Deyir ki turist baxaq. A məntəqəsi B məntəqəsidir. Ona görə də bir də nə yol çəkdim. E, turist A məntiqəsindən B məntiqəsinə yola düşdü. O 24 kilometr getdikdən sonra bax nə qədər gedibdi? 24 kilometr. 24 kilometr getdikdən sonra yolun 20% qaldı. Aha, burada qalıbdı 20%. Deməli nə qədər gedilibdi? 80% gedilib də, çünki bu ümumi yol 100-dür axı. A və B məntiqələri arasındakı məsafəni istəyir. Mən yazıram. Bax bu 24 kilometr mənim yolumun 80%-dir. Düzdürümü? Məndən də Ümumiyyəti məsafəni istəyir deyə. O 100% da axı. 100% x-dir. Çarpaz vursaq 80 vur * x = 24 * 100. O zaman x = 24 * 100 / 80. Bu da bizə verir 30 kilometr. Doğru cavab oldu e bəndi. Keçən növbəti sualın izahını. Deyir ki, mağazada 546 kq alma və 154 kq digər meyvələr var. Alma bütün meyvələrin neçə faizidir? Bütün meyvə dediyinə görə, görək bütün meyvələrin ümumi çəkisi nə qədərdir. Deməli, 546-nı toplayıram 154-ə. Bu mənə verir 700 kq. Düzdürmü? 700-ə verdi. İndi almanı soruşur. Alma 546-dır, bütün meyvələr 700-dür. Bu da bunun neçə faizidir dediyinə görə 100-ə vururam. Birsinə 700 ixtisar gedəndə qalır 7. Yəni 546 böl 7. Bölsək 54-ün içində 7 yerləşir elə 7 dəfə. İldir 49 çıxanda qalır 5. 56-da 8 dəfə. Deməli neçə faiz imiş? 78%. 24 də eyni ilə həll olunur. 25-ə baxaq. Diyagramda ölkəyə bir ilin fəsilləri ərzində e, gələn turistlərin sayı verilibdir. Turistlərin neçə faizi yayda gəlib? Bax, ümumi sayı baxaq. Ümumi nə qədər turist gəlibdir? E, 1650, 1800, sonra 675, 875. Toplam bax bu gəlibdir. Toplayıram, görürəm neçə edir. 5 5 10, 1 yadda. 5, e, bax 7 7 14, 5 gəldə 19, 1 də burdaydı 20 ki yadda oldumu? Deməli 14 bu 14 bu 28 2də yadda 33 yadda 1 1 2 3 də yadda 5. Toplam 4 fəsil ərzində 5000 turist gəlibdi. İndi soruşur ki, bunun neçə faizi yayda gəlib? Yayda gələni baxıram. 1800-dür. Düzdürmü? Ümumi 5000-dir faizni ifadə etmək üçün 100-ə vururam. Bu da eləyir 1800. Bax bu 5000-in e, 2 sıfırı bu 100-lə getdi. Qaldı burada nə? 50. E, Bununla da bu gedir. 180 bölək 5 eləyir. Bu da neçə faiz deməkdir? 36%. Faiz. Doğru cavab oldu D bəndində. Baxaq 26-cı sualın izahına. Deyir ki, 20% ucuzlaşdıqdan sonra kitabın qiyməti 16 manat oldu. Kitab əvvəlcə neçə idi? Baxıram, 20% ucuzlaşmaq nə deməkdir? 100 idi, indi oldu 80. Düzdürmü? 80% ilə 16 manata satılıbdı bu kitab. Deyir ki, kitab əvvəlcə neçə idi? Əvvəl axı 100% idi. 100% olanda neçəymiş? X manata yazırıq. X * 80 = 16 * 100. Burdan da x 16 100, = 16 * 100 / 80. Edirik. Neçə neçə manat? 20 manat. Doğru cavab B bəndidir. Baxaq növbəti sualın izahına. 28-ci sualdır. Deyir ki, iki müsbət ədəddən biri. İki dənə müsbət ədəd götürürəm. Biri a ədəd olsun, biri də b ədədi olsun. Biri 10% digəri 30% artırlarsa, baxın, 100 idi. 10% artırdım. Neçə oldu? 110%, düzdümü? 110%-i də ədədi çevirəndə mənə verir 1.1 a əvvəl a idi, indi 1.1a oldu, düzdürmü? İndi b-yə baxaq. Digəri 30% artdırılarsa, 100 idi, üstə gəldim 30, verdi 130%. Ədədi çevirəndə də 100-ə bölürəm axı mən onu. Eləyir neçə? 1.3b. Bu da dəyişdi oldu 1.3b. İndi deyir onların hasili necə dəyişər? Birinci vəziyyətdə onların hasili a vur b idi, düzdürmü? Yəni bir dənə a vur b. İndi ikinci vəziyyətdə 1.1-i bir 1.1 a-nı 1.3 b-yə vuranda bu bizə verir 1 tam 143 ab. İndi baxıram. Əvvəl ab idi, indi 1 tam 143 ab oldu. 1 tamını atırıq faizə çevirəndə. Deməli 1 tam 143 vur 100%, faizda, yəni faizə çevirirəm. Olur 143%. 100 özününküdə axı. Nə qədər artdı? 43% artar doğru cavab oldu D variantı. Baxaq növbəti sualın izahına. 30-da deyir ki: Portaqalla dolu səbətin kütləsi 16.8 kq-dır. Portaqalla dolu səbət deyilsə, bunun içində həm portağın kütləsi gedir, həm də səbətin kütləsi gedir. Bu ikisi bir yerdə 16.8 kq-dır. Deyir ki, boş səbətin kütləsi isə 800 qramdır. Bax, səbətin kütləsi 800 qramdır, amma ə ümumi kütlə kiloqramla nə olduğuna görə mən bunu çevirirəm. Yazıram 0.8 kq. Səbətin kütləsi 0.8 kq-dır. Buradan da portağalı tapmaq olar mı? 16.8-dən çıxaram 0.8-i, yəni səbətin kütləsini, mənə verər portağalları. Qaldı mı 16 kq. Deməli mən portağalın da kütləsini bilirəm, səbətin də kütləsini bilirəm ayrı-ayrılıqda. İndi deyir ki, boş səbətin kütləsinin Portaqalın kütləsinə olan faiz nisbəti boş səbətin kütləsi böl portaqalın kütləsi faiz nisbəti dediyini görə də vurursuz 100-ə. Səbət oldu 0.8, portaqal oldu 16. Faizlə ifadə etmək üçün vururuq 100-ə. 100-ə vuranda yuxarı eləyir. 80 böl 16. Bu da nə verdi bizə? 5%. Faiz. Doğru cavab oldu A bəndi. Baxaq növbəti sualın izahına. 32. Deyir ki, iclasda 200 nəfər iştirak edirdi. Təklif olunan qərarə 151 səs verdi. İcrasdakı adamların neçə faizi qərarə səs veribdi? Ümumi 200 adamdır, 151-i səs veribdi. Faizlə ifadə etmək üçün də vurursuz 100-ə. 100 ilə 100 200 ixtisar gedir, qalır aşağıda 2. 151-i də 2-yə böləndə eləyir 75.5 faiz. Doğru cavab oldu A bəndi. 33. E, 33 bayaq sizə verdiyim düstur var idi, qiymət dəyişməz düsturə. E, yəni xatırlatmaq üçün bir də yazım a - b / a * 100%. Bax bu düsturdan istifadə edərək həmin misalı rahatlıqla həll etmək olar. Çağırın düsturu əzbərləyin. Çox rahat düstur çünki birinciyəndə ikinciyə çıx, həmişə birinciyin özünə böl. Faizlə ifadələmək üçün də vur 100-ə. 34-cüdə deyilir ki, müəssisə il ərzində 10800 məlumat buraxıb planı 35% artıqlaması ilə yerinə yetirdi. Aha, deməli 10800 məlumat buraxıbdır. 135% artıqlama o deməkdir ki, artıqlaması ilə yerinə yetirmək 100 idi, 35 də artıq gəldi, oldu 135%. Deməli, bax bu 10800 135% deməkdir. Və müəssisənin plan tapşırığı nə qədər idi? Plan tapşırığı 100% idi, düzdürmü? Bu da x qədər. O zaman x bərabərdir axı 35 düşür aşağı 10000 800 vur 100. Bu da bizə verəcəkdi. İxtisar getsə hesablasaq 8000. Səhv eləmirəmsə. Doğru cavab oldu C variant. Baxaq növbəti sualın izahına. 35-də Deyilir ki, şagirdin tapşırığı ustanın tapşırığının 5/4-ünü təşkil edir. Baxıram, şagird böl usta. Şagirdin tapşırığı ustanın tapşırığının 5/4-ünü təşkil edir. Ustanın tapşırığı şagirdin tapşırığından neçə faiz çoxdur? Ustanı gəlin tapaq buradan. Usta bərabər 4 aşağı, 5 yuxarı. Düzdümü? E, neçə faiz dediyinə görə bunu da vuraq 100%-ə. Baxıram, eləyir 1 125%. Düzdümü? şagird. Deməli 100 özünün də artığını soruşur, yəni çoxu soruşur. Neçə faiz çoxdur? 25% faiz çoxdur. D variantı. Baxaq 36-cı suala deyir ki, kvadratın perimetrinə 10% artırdıqda sahəsi neçə faiz artar? Bax, kvadratın perimetri 4a düsturundan hesablanır, sahə a kvadratıdır. Mən bunu sadələşdirsəm, a nəyə bərabərdir? p böl 4-ə gətirirəm, burada yerinə qoyuram. a-nın yerinə p böl 4-ün kvadratı yazıram və burdan da düstur alınır ki, p kvadrat böl 16. Yəni görürsünüzmü ki, sahə perimetrlə kvadratik düz mütənasibdir. Məsələn, perimetr 3 dəfə artsa, sahə onun kvadratı dəfə artır. Yəni 9 dəfə. Bu belə. İndi baxaq ıı, bizə verilən şərtlərə. Perimetri 10% artırıbdır. Perimetr əvvəl P idi eləcə. İndi 10% artdı. 100-ün üstə 10 gələndə eləyir 110, ədədi çevirəndə eləyir 1,1 P. Düzdürmü? Əvvəl P idi, indi oldu 1,1 P. Sahəsi neçə faiz artar? Gətirib yerinə yazanda S2/S1 = P2/P1-in nəyi? kvadratı olaraqdır, düzdürmü? kvadratik miqyasla çünki P2'nin yerine yazıram. 1 tam onda 1 P. P1 de elə P'nin özüdür. P ile özüdü. ixtisar gelir. Bu bize verir. 1 tam yüzde 21. E, faize çevirəndə isə 100'e vuranda eləyir. 121 faiz. Yəni neçə faiz artdı? 21 faiz. 100 özünündür. 37-də deyir ki, 1 il müddətində kəndi nəhəyəsi 3% artaraq 824 nəfər oldu. Bunu da tənasıbını quraq. Əslində özünüz yaza bilərsiniz. 37-də deyir ki, 1 il müddətində kəndi nəhəyəsi 3% artaraq 100-ü 3 də artdı. Nə oldu? 103%, düzdürmü? 103% artaraq 824 olubdur. İlin əvvəlində, yəni 100% olanda nə qədər imiş? X%, çarpoz vursaq, X-i hesablasaq, X bizə verər. 800 doğru cavab oldu A variantı keçə növbəti sualın izahına 38-də deyilir ki Məhsuldarlıq 20 santimetrdən artırılıb 35 santimetrə oldu. Neçə faiz artdı məhsuldarlıq? Yenə də sizə verdiyim düsturdan istifadə etməyi unutmayın. A - B / A * 100%. Faiz. Birincidən çıx ikinciyini böl birinciyə vur 100-ə. Bu qədər sadə. 39-cu suala baxaq. Deyir ki, dairənin radiusunu 40% azaldıqda sahəsi neçə faiz azalır? Gəlin əvvəlcə dairənin sahə düsturunu yazaq. Dairənin sahəsi pi r er kvadratı ile hesablanır. Yani sahe ile radius kvadratik düz etti. Məsələn, radius 2 defarsız, sahe 2'nin kvadratı, yəni 4 defa artacaq. Bu belə nümunə. İndi misalın özünə keçək. dairənin radiusunu 40% azaldıqda. Əvvəl r idi, yəni 100% r idi. 40dan 40% azaltmaq 100dən 40 çıxmaq deməkdir. Qalır necə 60% ədədi çevirəndə bu isə verir 0.6r, er. düzdürmü? Əvvəl r idi, indi oldu 0.6r. Er. Sonra indi sahə də necə faiz azalar? Yazıram S2 bölünsün S1 bərabərdir r2 bölünsün r1-in nəyə olur? kvadratı. Çünki kvadratik düzmədən asibdir. R-in yerinə yazıram 0.6r. Er. Bu da özü r-dir. kvadrat r-lər gedir. 0.6-nın kvadratı isə verir 0.36. İndi əlinizdə qalan 0.36-dır, düzdürmü? Yəni S0.36S1-dir. Bəs bu nə qədər azalıbdı? 100-dən çıxırsız həmin bu 36-nı faizə çevirən. Yerdə qalır 64%. Deməli, nə qədər azalıb? 64% azalıb 40 eynidir. 40-a baxaq, burdan yazıram. Düzbucaqlının uzunluğunu 30% azaltdıq, enini 30% artırdıqda sahəsi neçə faiz azalar? İndi baxırsınız. Ümumiyyətlə belə bir düstur var. Ə, ədədi eyni faizlə artırıb, eyni faizlə azaldanda düstur belədir. P kvadratı bölünsün 100%. Ə % azalır da belədir. P də 30-da x 30-un kvadratı eləyir 900 böl 100. Elədi 9%. Deməli nə qədər azalır? 9%. Amma mən bunu bəlkə düstur bilməyənlər var. Aydın qaydada izah eləyəcəm. Əvvəl bilirik ki, düzbucaqlının sahəsi a vur b düsturu ilə hesablanır. Bu belə. Sonra indi uzunluq 30% azaldı. Əvvəl 100 idi, 30 çıxdım, qaldı 70. Yəni 0.7 a-dır. A ni 30% artdı. 130 ədədə də çevirəndə 1.3 B eləyir. Düzdürmü? İndi bir-birinə vursam, 1.3-ü 0.7-yə vursam, bu mənə verəcək 0.91 AB. Görürsüz? Ədəd faizə çevirsəm 91% eləyir. Yəni 91% əldə qalıb. Neçə faiz azalıb? 100-dən çıxırsız 91-i eləyir 9%. Doğru cavab oldu E bəndi. Sonra baxaq 43-ə deyir ki, yeni biçilmiş otun nəmliyi 85%, quru otun nəmliyi isə 10% olarsa, 15 ton yeni biçilmiş otdan neçə ton quru ot alınar? İndi baxırsınız. Yeni biçilmiş otun nəmliyi 85%-dir. Nəmlik çıxdı, getdi. Yerdə nə qədər quru ot qalar? 15% qalarmı? Bax, 100-dən çıxıram 85-i, bu 15% verir də. Deməli mən bunun əvvəlcə 15%-ni tapmalıyam. 15 ton yeni biçilmiş otdu. 15 ton Yeni biçilmiş oddan 15 faizi qədər quru alınacaq. 15/100. 15 Bu eləyir 225/100 mənə verdi 2 ton 1.25, düzdürmü? 2 ton 1.25 ton quru ot alındı. Amma bunun da içində yenə yəni 10 faizi nəmdə axı. Quru otunda 10 faizi nəm olarsa, ə, indi biz ə, ümumi neçə ton quru ot almalıyıq, onu tapmalıyıq. Bax bu 10 faizi nəmin isə, bunun da 90 faizi qurudu da, tam qurudu. Yəni bax bu 2 ton 1.25 bu tam qurudu. Yəni bu neçə faizdir? 90 faizdə biz indi ə, Ümumi quru otu almalıyıq, yəni x-ı tapırıq. Bu da 100% götürüləcəkdir. Onda x = 90 aşağı 2.25 * 100. 225 / 90 eləyir. Bu da 5 / 2 ixtisar getsə verir 2.5. Doğru cavabımız oldu D variantı. Baxaq 45-ci sualın izahına. Deyir ki, diaqramda Bir ilərində kitab mağazasında satılmış kimya, fizika, tarix, coğrafiya və riyaziyyat kitablarının sayı verilmişdir. Kimya kitabları satılmış ümumi kitabların 25%-ni təşkil edirsə, mağazada neçə riyaziyyat kitabı satılmışdır? Baxın, ümumi görün nədir? Neçə riyaziyyat kitabı satılıb? X. Riyaziyyatların sayını X ilə işarələdim. Baxıram, 100 fizika, 50 tarix, 150 coğrafiya, 200 kimya. Toplam neçə eləyir? 100, 50, 150, 150, 150, 150 da bu 300, 300-ün üstü 200, 500, düzdür mə? Ümumi kitablar 500 + X-dir. Bax bu ümumidir. Yəni bu neçə faizdir? o 100%dır. Sonra e, deyir ki, kimya kitabları, ümumi kitabların 25%dır. Kimya 200 dənə də axı. 200 dənə də 25%dır. İndi bizdən riyaziyyat kitablarını istəyir. Yəni x-i istəyir. Çarpaz vursaq görərik ki 500 + x vurulsun 25 = 100 vurulsun 200. İndi Vaq bu 25 ilə bu 100 getdi. Burda 4 qaldı mə. 4 200-ə vuran deyir 800. Yəni 500 + x = 800-ə x də bərabərdir 300-ə. Deməli nə qədər? 300 dənə VƏZ kitabı satılmışdır. Baxaq 46-cı sualın izahına. Amma ondan qabaq burada bir sual var idi. O məns üstündən keçdim. İndi xatırlayıram ki, o bir qədər bundan fərqlidir. Bax 44-cü sualda nəmliyi 20% olan 120 ton ağac qurudulduqdan sonra kütləsi 100 ton oldu deyir. Qurudulmuş ağacın nəmliyi neçə faizdə? Baxaq. Bax 120 ton ağaçdı. Elə nəmliyi də 20%dir. E, qurudulandan sonra 100 ton olubdur. Amma əslində nə qədər olmalı idi? 20% nəmdirsə 80% qurududa. Yəni 120-nin 80%-ni tapıram ki, görüm bu nə qədər quru olmalı idi. 80-ə vurub 100-ə bölürəm. Bu eləyir 96 ton. Əslində 96 ton olmalı idi, amma gəlib olubdu nə qədər 100 ton. Deməli hələ bunun daxilində nəm var, su var. Başa düşdünüz? Ona görə də qurudulmuş ağacın nəmliliyini tapırıqsa de, belə götürürük. Yəni 100-dən də 96-nı çıxanda 4 qalır axı. Yəni bax bu 100 tonun özü 100%dısə həmin o 4 kq, ey 4 ton əstağ fırlaq. 4 ton isə x%dir. Çarpaz vursaq x nəyə bərabər olar elə? 4 faizə burdan alınır ki, qurdulmuş ağacın nəmliyi 4%dir. Keçəy növbət sualın izahına 46-cı sualda deyilir ki, Ki rəqəmli natural ədədin. Bax, iki rəqəmli natural ədəd budur, bə, AB. İki rəqəmli natural ədədin rəqəmlərinin cəmi 12-yə bərabərdir. Yazıram, A + B = 12. Bu belə. Rəqəmlərin yerini dəyişəndən sonra AB idi, yerini dəyişdim, nə oldu? BA. Rəqəmlərin yerini dəyişəndən sonra ədəd 75% artdı. 100 idi, 75 də artanda nə olur? 175%. Ədədə çevirəndə nə olur? 1 tam 1.75. E AB olur. Bax, eləcə AB-dir. İndi 1.75 AB-dir. Əvvəlki iki rəqəmli ədədi tapın. Bax, bu AB-ni istəyir. İndi 1.75-i rahat hesablamaq üçün mən belə yazacağam. Deməli, bax bu BA qalsın burada hələ ki. Bu 1.75 1.3/4 deməkdir. 1.3/4-ü də çevirəndə 4 dəfə 1 4 3-də gələndə 7. Bu eləyir 4/7 AB. B aynən AB-ni də onluq şəkildə açıram. Bu olur 10B + A = 4/7 * 10A + B. Bax hər tərəfin 4-ə vururam bu kəsrdən azad olmaq üçün. Onda nə verir mənə? 40B + 4A = 70A + 7B. A-ları B-ləri bir tərəfə yığaq. Olur, deməli 70-dən 4 çıxanda qalacaq 66 a = yox belə edək b-lər əvvəlcə bu yəzə yazım. Deməli 40b-dən 7b çıxanda qalır 33b. 70-dən də 4-ü çıxanda qalır 66a. Hər tərəfini 33-ə bölsəm qalır b = 2a. b-nin 2a olduğunu tapdım. Gətirirəm bax burda cəmdə yerinə qoyuram. b-nin yerinə 2a yazıram. Yazıram a + 2a = 12. 3a = 12. a 4-dür. Düzdür, məa 4 də b də onun 2 qatı dağı, yəni 8-dir. Deməli, məndən soruşulan hədəf nəyimiz? 48. Keçən növbət sualın izahına. 47-də deyilir. 250-ki ədədini nə qədər artırmaq lazımdır ki, onun 39% 234 olsun? Mən buna tənlik kimi bir şey qurağam. Yəni yazıram ki, baxın, 252 ədədini nə qədər artırmaq lazımdır? Bilirəm nə qədər artırmaq lazımdır. Xeyr, x ilə işarə edirəm. Nə qədər artırmaq lazımdır ki, Onun 39 faizi 39 faiz necə tapılır? 39-a vurub 100-ə bölürlər, düzdür? 39 faizi 234 olsun. Bu qədər sadə. İndi burada sadəcə hesablama aparmaq lazımdır. Onda yazırıq ki 252 ^ x * 39 = 234 * 100 onda 252 + x bərabər olur nəyə? 234 vur 100 böl 39-a. E, yəqin ki, 234 ilə 39 ixtisar gedər. Onu tez hesablaq. Bu elə 6. Bununla bu ixtisar yerində burada qalır 6. Yəni 252 + x bizə verir 6 dəfə 100, 600. X də bərabər 600-dən çıxmalıyıq. Bax bu 252-ni 600-dən çıxan da 252, qalır 348. Doğru cavab oldu B variantı. Baxaq növbəti sualın izahına. Deyir ki, malın qiyməti 15% aşağı salındı. Bundan sonra malın qiymətini neçə faiz qaldırmaq lazımdır ki, onun ilkin qiyməti alınsın? Bu tiplərdə yerinə rəqəm qoysaz işiniz daha rahat olar. Tutaq ki, malın əvvəlki qiyməti 100 manat idi. Düzdürmü? Bu ilkin qiymətdir. 15 faiz aşağı salınmaq nə deməkdir? Elə 100-ün 15%-i 15, 15 verirdə, işiniz çox rahat olur. 100-dən 15 çıxıram, qalır 85 manat. Düzdürmü? 15 faiz aşağı salındı, oldu 85 manat. Bax bu yeni qiymətdir. İndi həmin o qiyməti deyir təzədən, neçə faiz qaldırmaq lazımdır? Yəni 85-in üstünə 85-in neçə faizini yazıram y faizini gəlmək lazımdır ki, onun ilkin qiyməti alınsın. İlkin qiymət də neçə manat idi? 100 manat. İndi həll edirəm. 85 vurulsun y böl 100 bərabərdir. 100-dən çıxıram 85-i, qalır neçə? 15, düzmü? Çarpız şəkildə vursa, y-i tapsam eləyir 100 vurulsun 15 bölünsün 85. 15 ilə də 85, 5-ə ixtisar getsə, burada eləyir 3, burada eləyir 17. Yəni 3 vur 100 300, burada da 17. 300-ün içində 17 ilə 17 dəfə tam yerləşir. Çünki 17-nin 17-yə vuranı 289 eləyir. Qallıq qalır 11. Deməli 17 tam 17.11 doğru cavab oldu A variantı. Keçə növbət sualı nizahını 51-də deyir ki, baxın, məsəl 51 52, 53 əldir. Çox sadə tip kimi görsənsə də, əvvəlki illərdə, yəni buraxılış imtahanlarında asan sual olaraq iştirak eliyib də. Yəni ə, indi baxırıq nəyə? 2019-cu ilin buraxılış imtahanlarında 51-ə baxaq. Düzbucaqlıdir, 12 konqurent kvadratə bölünübdür. Xəttirlənmiş sahə bütün sahənin neçə faizidir? Baxıram, ümumi neçədən? Kvadratə bölünübdür. 4 burada, 3 burada, 12. Düzdürmü? 12 kvadratə bölünüb. Xəttirlənmiş e, baxıram neçədən? 1 2 3 4 5 6. 6 dənəsi də xəttirlənib. Faizlə ifadə edəndə 600 böl 12 bizə verir 50%. Faiz də doğru cavab oldu. 50% digərlərdə eyni ilə həll olunur. 55-ci suala baxaq. Bir il ərzində alma ağacının boyu 20% artaraq 1.68 olubdu. 20% art artmaq nə deməkdir? 100 idi, 20 də artdı oldu, neçə faiz? 120%. Yəni 120% ilə bu olubdu 1 tam 1.68 metr, düzdürmü? İlin əvvəlində alma ağacının boyu, ilin əvvəlində 100% idi. Boyu da x idi. Çarpaz vurub tapsaq x bərabər olar nəyə? 120 aşağı 1,68 vur 100. 1,68-i 100-ə vuran da 168 eləyir. Bunu da 120-yə böləndə deməli ə, asan yolla təs hesablayaq. Bir də vaxtımız çox getməsin. 168-i bölürəm 120-yə. Bu da mənə verir 1,4. Deməli ilin əvvəlində nə qədər imiş? 1,4 metr. Baxaq, növbət sualın izahını deyim. Ədədin 0.8 10, hissəsi 10-un 0.5 10, hissəsindən neçə faiz çoxdur? 0.8 hissə nə deməkdir? 0.8a. Bir dənə ədəddir, a ədəddir. 10-un 0.8 10, hissəsi 0.8a deməkdir. Onun 0.5 hissəsindən, yəni 0.5a-dan neçə faiz çoxdur? B-ni birinciyə ikinciyə bölüm vurum faizlə dediyinə görə 100-ə. E, görürsüz a-lar gedir, onluq işarələr gedir. Bir dənə qalır 8/5 vurulsun 100. 800dür. 5-ə böləndə bu bizə verir neçə? 160%. Faiz. Düzdürmü? E, 160-ın da 100 axı özününküdür. 160-dan da 100-ü çıxanda nə qədər çoxu imiş? 60%. Faiz. Doğru cavab oldu 60%. Faiz. Baxaq növbəti sualın izahına. 59-da deyilir ki, ədədi 20% azalddılar. Alınan ədəd neçə faiz artırmaq lazımdır ki, əvvəlki ədədə cansın? Əslində mən buna aid sual işlətdim, amma yenə də boş qoymamaq üçün bunu da izah edirəm. Baxaq, yenə də deyirəm, ədəd götürün bir dənə. 100 götürün. Tutaq ki, ədədiniz 100 idi. Bunu 20% azaltdılar. 100-in 20% ilə 20 deməkdir. 100-dən 20 çıxdım, qaldı neçə? 80 qaldı, düzdürmü? İndi alınan ədədi, yəni 80-i neçə faiz artırmaq lazımdır? Üstə gəl 80-in y faizi. Bilmirik də neçə faiz artırmaq lazımdır ki, əvvəlki ədəd olsun. Əvvəlki ədəd 100-dür. Yazıram 80 * y / 100 = 100-dən 80 çıxanda qalır 20, düzdürmü? Burdan da y = 100 * 20 / 80. 20 ilə 87.4 100-ü də 4-ə bölsək 25%, deməli neçə faiz artırmaq lazımdı imiş? 25%. Baxaq 61-ci suala. Deyir ki, A ərzində kitab mağazasında satılan fizika, riyaziyyat, kimya və bioloji dərsliklərinin sayının diaqramı verilmişdir. Satılan kitabların neçə faiz riyaziyyat dərslikidir? Bax riyaziyatı istəyir. Baxıram ümumi neçə dənə kitab satılıbdı? Bax bioloji 10 dənə, düzdürmü? Sonra üstə gəl kimya 50 dənə. Üstə gəlsin E, riyaziyyat 80 və fizikadan da baxıram diaqrama 60 dənə satılıb. Ümumini tapıram ki, deməli 10.50 eləyir 60, 60 60 120 80 də bu 200, düzdürmü? Bu ümumi 200 dənə kitab satılıbdır. İndi neçə faizi riyaziyyat dərslikidir? Riyaziyyat 80 dənədir. Ümumi 200 dənədir. Faizi də tapmaq üçün vururam 100-ə. 100-dən 200 gedir, qalır 2, 80-i 2-yə böləndə eləyir. Neçə faiz? 40%. Faiz. Baxaq 63-cü suala. Deyir ki, birinci ədəd ikinci ədədin 20%-ni təşkil edir. Yazıram A bərabərdir B-nin 20%. -i. Bax, əvvəllər də çox açıq yazmırdım, e, sözlə deyirdim, amma indi açıq yazıram ki, özünüz e, də görün. 20-ni də 100 ixtisar edəndə sıfırları qalır 0.2, yəni 0.2B. Yəni A bərabərdir 0.2B-dir. Birinci ədəd ikinci ədədin 20%-ni təşkil etdi. İndi ikinci ədəd birinci ədədin neçə faizini təşkil edir? Burdan b-ni tapsaz, bu a bölünsün 0.2 verir də, düzdürmü? Faiz dediyinə görə gəlin vuraq 100%-a. Bu bərabərdir. Virgülü silib bura 1 sıfır atsam olacaq 1000a bölünsün 2. Bu da eləyir 500%a. Başa düşdük? deməli ikinci ədəd birincinin 500%-ni təşkil edirmiş. Baxaq 65-ci suala. Deyir ki, e, dairəvi diaqramda il ərzində fəsillər üzrə xərclənən pullar göstərilmişdir. Qışda neçə manat pul xərclənibdir? Ümumi baxıram diaqrama ki, 4 yerə bölünübdür. 4 fəsil var deyə. İndi e, 200 e, yazda da 270 manat, yayda da, payızda da hər birinə 270 manat pul xərclənibdir. 270-i vururam 3-ə. Görürəm neçə eləyir? 0 7 3 21 810. Düzdürmü? 810 manat 3 fəsildə xərclənibdi. Bax, qışa qışın payına 28% düşübsə. Bəs bu 3 fəslin payına neçə faiz düşüb? Mən bu 100%-dən çıxıram 28%-i ki, tapım bəs bu 3 fəsil neçə faiz fəs sayılır. Bunun da çıxanda 28-i qalır 72%. -i. O zaman belə görürəm ki, 72% 810dur bu üçü. 72% da axı. Məndən qışda neçə manat pul xərclənib? Yəni bax bu 28% soruşur da. 28% də x-dir. Heç nə. X-i tapanda kəsr xətt çəkirəm. 72 düşür aşağı, 28 vurulsun 810. Onu da hesablasam bir də uzun uzadı vaxt getməsində tez hesablaq. 28 vururuq 810-a bölürük 72-yə. Bu bizə verir 315. Demə, doğru cavabımız oldu 315. Baxaq növbəti sualın izahına. 67-də. Deyir ki, uyğunluğunu müəyyən edin. Kəmiyyət 2 dəfə artarsa, kəmiyyət 4 dəfə artarsa, kəmiyyət 6 dəfə artarsa, variantda deyir, artar azalar neçə faiz? Ümumiyyətlə yadınızda qalsın. Bu dəfə söhbətində belə bir düstur var. n - 1 * 100%. Əh. İndi bax bu düsturu bilməyənlər üçün e, bunu aydın qaydada da yazacağam. Bax kəmiyyət 2 dəfə artdısa, n-in yerinə gətirirsiniz 2 qoyursunuz. 2 - 1 * 100 eləyir 100%. Deməli, e, kəmiyyət 100 e, 2 e, dəfə artanda ədəd neçə faiz artdı? 100% artdı. Birə uyğun gələcək ki. Sonra ikinciyə baxın. Kəmiyyət 4 dəfə artarsa, 4-dən çıxdıq 1-i 3, 3-ü də vurduq 100-ə 300%. Doğru cavab oldu Y kiyə. 3-cüyə baxaq. Kəmiyyət 6 dəfə artarsa, 6-dan çıxırsız 1-i, qalır 5. 5-i də 100-ə vuranda eləyir 500%. Faiz artar A. Bu mənim doğru cavablarım. İndi tutaq ki, düsturu bilmirsiz. Düsturu bilməyəndə nə etmək lazımdır? Bax, kəmiyyət 2 dəfə artdı. Əvvəl A idi, indi oldu 2A. Düzdürmü? E baxıram ki, e, A olanda özündə 100% var ha. Bax bunu unutmayın. Ədədin özündə hər bir şey özü başlanışda 100%dir, hər bir kəmiyyət belədir. İndi 2 e, dəfə artanda bunu faizə çevirsəm, bu olarımı 200% a. Axı bu 200-in içində 100-ü özününküdə əvvəlkidə artımı istəyir də məndən. Mən də həmin o 200-dən çıxmalıyam 100 nə qədər artıbdı. Görürəm ki 100%. Və yaxud da 4 dəfə artarsa, A idi, indi oldu 4-ə. Özündə 100 var idi. Bunu da 100-ə vursam 400% edir axı yüz özününküdür də 400-dən çıxmalıyam bu 100-ü, qalır 300 faiz. Deməli artım nə qədər olubdu? 300 faiz bu qayda ilə öyrənirsiniz. Baxaq 68-ci sualın izahına. Deyir ki, diaqramda kitabxanaya gətirilən alman, fransız və ingilis dillərində kitabların sayılar verilibdi. Gətirilən kitabların neçə faizi alman dilindədir? Ümumi sayı nə qədərdir? 60 50 90 Toplasaq bunları 112 üstü düzdürmü? 210 dənə ümumi kitab var. Bunu yazıram məxrəcə. Məndən e, alman dilini istəyir. Alman dili 50 dənədir bunun da faizini soruşur, 100-ə vururam. E, Bununla bu getdi 2-yə, 50 də 2-yə böləndə bizə verir 25%. Deməli, neçə faizi Alman dilindədir? 25 faizi. Baxaq 70-ci sualın izahına. 70-ci sualda deyilir ki, fəhlələr yolun 130 kilometrini asfaltladıqdan sonra bütün yolun 35 faizi asfaltlanmamış qaldı. Bir dənə yol çəkim e, əyani başa salmaq üçün. Bax, fəhlələr yolun 130 kilometrini Neynədirlər? Asfaltladılar. Asfaltlayandan sonra gördülər ki, 35 faizi yolun asfaltlanmamış qalıbdı. Ümumi 100-də axı 100. Yüz. 100-dən 35 çıxanda yerdə nə qalır aşağıda? Deməli 65%. 70 100. Aha, 65% qaldı. Elə deməli asfaltlanmış hissə 65%dır. Bizdən asfaltlanmamış istəni istəyir. Yazıram 65 faizi 130dur. Aslanatlanmamış. Yəni 35 faizi də xdir. Çarpaz vorsam x bərabər. O zaman 65 düşər məxrəcə. 35 vurulsun 130. Bilirik ki 130dan 65 getsə qalar burada 2. 35də 2 vuranda eləyir 70. Neçə kilometr deməli? 70 kilometr asfaltlanmamış qalıb. Baxaq 72-ci sualın izahına. Deyir ki həcmi 1/3 πr²h düsturu ilə hesablanan konusun oturacağının radiusu 10% azaldı, oturacağının radiusu 10% azaldı, hündürlüyü 20% artırdıqda onun həcmi necə dəyişər? Baxırsınız ki, ümumiyyətlə konus nədir? Qoyum burdan bir dənə konus şəklini çəkeyim. Bu sizin oldu konusunuz, düzdürmü? Kösə popağı. Bax konus budur, fəzə e, fiqurudur, fırlanma cisimlərdir. Deməli, bax bu konusda görürsünüz ki, radius və hündürlükdən söhbət gedir. Radius e, kvadratik dəyişir, amma hündürlük elə olduğu kimi dəyişir. Bax bu ikisinə fikir verin. 1/3 pi qabağında heç nəyi dəyişdirmir. Bu olduğu kimi qalır həmişə. Deməli, əvvəlcə düstur belə idi: 1/3 pi r er kvadratı h. Düzdürmü? İndi radius 10% azaldı. 100 idi, 10 çıxdım, nə qaldı? 90. Düzdürmü? V bərabərdir 1/3 pi r-in yerinə nə yazıram? 90, yəni 0.9r er. ədədə çevirdim. Bunun artıq kvadratı oldu, çünki r-in kvadratıdır. Hündürlüyü 20% artırdıqda, 100 idi, 20 də gəldim, 120 ədədə çevirdim, 1.2 h elədi. İndi həcm necə dəyişər? Bu bərabərdir. 1/3 pi olduğu kimi qalsın. 0.9-un kvadratı eləyəcək 0.81. Bax, r kvadratı, bir də h-ın özünü yazıram. pi r kvadratı h. Burdakı ədədləri cis sizə başa salım. 0.19-un kvadratı 0.81, bunu da vururam 1.2-yə. Bu mənə verir 1/3 π r² h 0.81-i 1.2-yə vuranda bizə verəcək 0.0972 Düzdümü? Baxın, əvvəl 1/3 π²h idi. İndi 1/3 π²h bir, bir də bölündə 0.90972 e, var. Mən bunu faizə çevirəndə nəyə vurmalıyam? 100-ə. Bunu da 100-ə vuranda 100% faizə. bu mənə verir 97.2%. Əlimdə qalan budur. Necə dəyişdi bəs? Əvvəl 100 idi axı. İndi əlimdə qalıb 97.2%. Nə qədər dəyişibdi? 100-dən çıxırıq 97,2-ni, 10 qalır 2,8%. Deməli, 2,8% azalıb. Baxaq növbəti sualımıza. Aha, indi faizə aid məsələlər gəldi və videonu uzun tutmaq istəmirəm. Ona görə davamını digər videoda izah eləyəcəm. Sağ olun, sağlamlıqla qalın.